Salam, bu maşın Yaponiyadan gətirmişik, S300H-lı dizel hibrid mühərriklə təchiz olunubdur. Long versiyada AMG paketdir, 20.000 probeqi var, bu da onun salonu. Birbaşa Yaponiyadan özümüz gətiririk, 2009'dan bəri. Burmester səs sistemi, ventilyasiyası, podagrevi, qara patolog, oturacaqlar. Nappa dərisi, arxa klimat kontrol, maşında olmayan bir şey yoxdur. Arxa pərdələr, yan pərdələr. Qapıların soft close funksiyası. Dəri mebel salon, daha doğrusu sükan, yəni Burmester səs sistemi. Həm cəmi probeqi də ki, İndi göstərərəm sizə 20 neçə min probeqi var orijinal.